Qaradağ rayon polis idarəsinin 11-ci polis bölməsinin əməkdaşlarının daxil olmuş əməliyyat məlumatı əsasında Qobustan qəsəbəsi ərazisində həyata keçirdikləri tədbir nəticəsində narkotik vasitələrin satışı və qanunsuz dövriyyəsi ilə məşğul olan Bakı şəhər sakini 1989-cu il təvəllüdlü Emin Vəliyevdən 5 kilogram 369 gram marixuana, 245 gram tiryək və psixotrop tərkibli 100 ədəd metadon həbi götürülüb. İran vətəndaşı ilə danışmışdım sosial şəbəkədə, WhatsApp şəkildə. Demişdi ki, get orada mal var, onu götür, narkotik var. Götür, get filan yerdə qoy. Bir dəfə, iki dəfə verib, Keşli qəsəbəsində qoymuş. Faktla bağlı cinayət işi başlanılıb. Bu şəxsin daxil olduğu narko şəbəkənin digər üzvlərinin saxlanılması istiqamətində tədbirlər davam etdirilir.